Hər vaxtınız xeyir, dəyərli müəllimlər. Paylaşdığım sınağın izahını demişdim, atacağım sizə. Deməli, birinci sualda bizdən məqsəd tutulub. Deməli, məqsəd, bizim məqsəd bildirən, məqsəd haqqında olan bağlayıcılarımızın hansı olduqları, hansı olduğunu soruşur. Məqsəd bildirmək üçün biz istifadə edirik hansıları? Deməli, in order to, bir də so as to. Bağlayıcılar bilirik ki, hər zaman çox düşən bölmələrdən biridir. Ona görə də mütləq bağlayıcıları yaxşı-yaxşı öyrənmək lazımdır. Hər zaman imtihanlarda da qabağımıza çıxan geniş mövzulardan biridir. Deməli, in order to və so as to, to özündən sonra infinitiv qəbul edəcək. İstifadə olunur, məqsəd bildirən sözlər kimi biz bunları istifadə edirik. Daha sonra ikinci sualımıza keçək. İkinci də the correct variant. Correct variant istəyir. Və birincidə yazılıb extremely domestic. Extremely deməli grazinglərlə işlənir. Deməli bilirik ki, sifətlər grazable and non-grazable-a bölünür. Həm sifətlər, həm zərflər. Deməli grazable və non-grazable olur. Deməli, gradable adjektivlərlə işlənən gradable adverblər, yəni qabağında təyin edici kimi işlənir. Həmin bu gradable adverblərin arasında extremely var. Lakin domestic sözü ungradable-a daxildir. Ungradable, non-gradable-a daxildir. Non-gradable nədir? Non-gradable yəni dərəcələnə bilməyən. Gradable isə dərəcələnə bilən, misal üçün, böyük, daha böyük, laf böyük, ən böyük dərəcələnə bildi. Deməli, bu gradable-dır. Amma non-gradable olanda isə əla. Bu əladır da, laf əla, ən əla demirik, əla. Ona görə, deməli, A variantı səhvdir. B variantında rather yenə deməli, gradable adjektivlərlə işlənir rather. Lakin yanındakı huge non-gradable adjektiv olduğu üçün doğru deyil. Daha sonra keçək mainly. Mainly işlənir non-gradable-larla. Lakin strong isə gradable-dır. Biz güclü, daha güclü, az güclü, az güclü deyə bilərik. Absolutely, absolutely işlənir non-gradable-larla və suburb sözü də dəbdəbəli. Sözü də non-gradable olduğu üçün az dəbdəbəli, çox dəbdəbəli demirik də, elə dəbdəbəli, dəbdəbəlidir. Düzgün cavabımız olur D variantı. Keçək növbəti suala. Növbəti sual, deməli. No-dan sonra artikl olmur, A variantı səhvdir. Another-dan sonra rəqəm gələrsə cəmizimi işlədə bilirik. B doğru cavabımızdır. Other sözündən sonra isim qəbul etmir. Ona görə də C səhvdir. Another-dan da sonra tək isim gəlir. Rəqəm gələrsə cəmizim gələ bilər. Ona görə də D variantı da səhvdir. Növbəti sualda isə, deməli, bizdən nə istəyir? Düzgün cavabı istəyir. Düzgün cavab nədir burada? Düzgün cavab great many friends-dir. Far too many yox, much deməli idi. Çünki time silent isimdir. Amma far too many də var, o da ayrı. Sayılan cəm isimlə işlənir. Great many-dən sonra cəm isim gəlir. Doğrudur. Many million yox, many millions doğrudur. Bir də I'd like it finished by midday, midnight. Bunlar artikl qəbul etməyəcəkdir. Yəni, artiklsiz işlənəcək. By midday olacaq idi. Keçək növbəti testdə səhv variantı istəyir. Burada as tall a boy doğrudur. As-dir, so-dur, how-dur, to-dur. Özündən sonra sifət, artikl isim qəbul edir. Yəni, A variantı doğrudur. Həmçinin B variantı da doğrudur. Əz-əz ortasında zərf işlənib. C variantı da doğrudur. Bayaq dediyim kimi, to istəyəlmək sifət, artikl isim olur. Səhv olan D variantı da, çünki so a nice girl that demirik. So zətinin ortasında yalnızca sifət olur. Sad zətdə isə sifət, istəyəlmək isim işlənir.
Növbəti test correct variant istəyir, doğru variantı istəyir və söz önlərlə bağlı olan testdir. Yəni, hansı variantımız doğrudur. Agree about ola bilər, agree on ola bilər, agree with ola bilər, amma agree of olmaz, A səhvdir. Daha sonra ask about ola bilər, ask for ola bilər, ask with ola bilər. Deməli, B variantımız düzdür, çünki bayaq dedim ki, agree with də ola bilər. Daha sonra C variantında now for yox, now about ola bilər, now of ola bilər. Ona görə C-də səhvdir. Learn about ola bilər, learn of ola bilər, səhvdir. D variantında da talk about olur, talk of olur, talk on olur, bir də talk with olur. Yəni D variantı da səhvdir. Doğru cavabımız oldu ask about, bir də agree with. Keçdik növbəti suala. Növbəti sualda inversiya qaydasıdır. Birinci düzdür. Little did I, deməli little did-dan little-dan sonra inversiya edirik. Keçmiş zaman olduğu üçün did-dən istifadə etmişdik. İndiki zaman olsaydı do does-dan istifadə edəcəkdik. B variantında səhvdir. Çünki had been noun olmalı idi. Deməli mudlarda yerdəşmə edərkən, had we, inversiya edərkən had we istifadə edirik. Olmalı idi. Had we now how ill Rob was. Bu formada gedməli idi. C variantında if the bridge is ever built olan cümlədə yenə də inversiyanın işlənmə yolu səhvdir. Should the bridge ever be built olmalı idi, yəni səhvdir. Axırıncı variantı isə doğrudur. Yəni, özündən sonra inversiyanın edilməyi doğrudur. İnversiya edilən xüsusi birləşmələrimizin içində, birləşmələrimiz əsasən, daha doğrusu D variantı doğrudur. Növbəti testdə isə yenə də correct variant istəyir. Burada səhv nədir? Usually play fəlindən əvvəl gəlir. Gəlməlidir. Səhvdir. B-də səhv odur ki, to be-dən isə sonra gəlir usually. Çünki to be köməkçi fəlidir. C variantı səhvdir. Çünki slowly sonda gəlməli idi və yaxud da slowly əvvəldə də gələ bilər. Lakin turn slowly round ola bilməz. D doğrudur. Cümlədə həm yer, həm zaman zərfi olsa birinci yer, sonra zaman zərfi gəlir. Ən sonunda isə preposition of position and movement. Burada isə doğru cavabımız olacaq. Hansı? Position and movement-a uyğun olan across and over doğru cavabdır. Çünki during ərzində deməkdir, until bunlar zaman bildirirlər. By da həmçinin zaman bildirir. Position and movement-a yalnız across və over uyğun gəlir. Digərləri isə doğru cavab deyil. Növbəti test isə bir dəqiqə. Növbəti test isə non-defining relative clause istəyir. Defining relative clause-da non-defining necə seçilir? Commas, vergül vasitəsilə seçilir. Yəni A variantı doğrudur. Professor Johnson və izah edir. Whom I love long admired. İzah elədi də Professor Johnson'a. Canlı olduğu üçün də whom-dan istifadə etdik. Is to visit the university next week. Yerdə qalanlar isə defining-dir. Çünki, deməli, yenə deyirəm, ən asan yolu non-defining-lər vergül-lə ayrılır. Defining-lər isə vergül-lə ayrılmır. Bu qədər. Ümid edirəm ki, sizin üçün faydalı bir video olar və təbii ki, belə sualların davamını istəyirsinizsə, zəhmət olmasa videoları like edin. Mən də bilim ki, sizin üçün maraqlıdır və bu formada seçimlərə davam edin. Suallara davam edin. Uğurlar hər birinizə.